Mən elimizin mərd oğlu Hacı Murada söz vermək istəyirəm. Hacı buyursun, o gözəl lətafətli sözlərini hamımızı feyzləyə bilərsin. Əziz və hörmətli elim, obam, cəmatım, şirvanlarım, gələn qonaqlar hamımızı xoş gördük. Bu günləri Azərbaycanın mərkəzində mənim dostum, qardaşım, yaxşı bir kişinin oğlu, bənzərən bir qocaman dağa ki dəryada durar deyən Mirzə Ələkbər Sabirin vətənində vətənimdir deyən Abbas Səhədin vətənində Şamaxı, ey mənim doğma yurdum, mən sənin qoynunda xaniman qurdum deyən Əfsələddin Xaqaninin vətənində daim öhtərəm şairimiz Nizami Gəncəvdən soruşurlar ki, elə bir şair var mı sənin qarşına çıxsın? Deyir Şirvan Nəfsələddin Xaqani, mən demədim ki, mən sözünü Allahın gətirin. Həmin bir diyarda dünyaya göz açan, orada boya başa çatan mənim dostum, qardaşım Nəhmətin 50-li yubileydir. Allah mübarək eləsin. Qardaş, səni təqdim eləməyə ehtiyac yoxdur. Sən bizim qardaşımızsan. Sən gözəl muğam ustadısan. Sənətlə şəxsiyyət üst-bəyüz çəndə o daha gözəl görkür. Sənin şəxsiyyətin oxuduğun muğam kimidir. Muğamı səlis dildə. Mən şəxsən deyərdim ki, mən sənin Şahnazın vurğunu olmuşam həmişə. Sən Şahnazı da, Mahru da, Cahargahı da, bütün muğamları yerli yerində təsnifi ilə, rəngi ilə oxuyan düzgün istiqaməti xanəndə çoxdur. Ancaq yol birdir, muğam yolu. Sən o muğam yolunu saxlayan, onu dirsəldən, ona rəng verən bir şəxsiyyətsən. Sən necə ki gözəl muğamşunassan, o cür də şəxsiyyətli insansan. Şəxsiyyətlə sənə düşbəyüşəndə daha gözəl görkür, daha qəşək görkür. Ona görə də mən bütün dostların adından, elmin adından, obamın adından səni təbrik eləyirəm. Allah Teala sənə nə qədər ömür veribsə, onun hamısını elə bu şəxsiyyətdə, elə bu vittdə, bu figurədə görəcək. Sən xalis muğamsın, başında buxara papa, əmmin də başında buxara papa. Həmişə mən demişəm, Şirvan bölgəsi buxara papa kişilərin sayına görə həmişə birinci yerdə durur. Şirvan xaqanlar yurdudur. Şirvan şahlar yurdudur. Şirvan şairlər vətənidir. Mirzə Ələkbər Sabirin, Xəqaninin, Məhəmməd Hadinin, Abbas Səhədin, Zeynəlabdin Şirvaninin böyük arxitektor Zivər bəy Əhməd bəyin vətənidir. Bu behişt mərkəzi bu qədim Şirvan. Bağçası bağıdır Azərbaycanın. Şeir xəzinəsi söz zirvəsidir. Səfalı çağıdır Azərbaycanın. Bu yurtda köklənim, sevincim, qəmim. Neçə qəsidəm var bu yurtda mənim. Seydin, Sabirin, Xəqaninin, bu Nəhmət qardaşımızın doğma vətənidir Azərbaycanın. Qədim torpağıdır Azərbaycanın. Hikmət Deryaz Rəraqı Çoban, dindirsən danışar dinər mehriban. Ay həzərat, ay əllər, bugünkü Şamaxı, bugünkü Şirvan. Qədim torpağıdır Azərbaycanın, qədim sarayıdır Azərbaycanın. Qardaş, sən həm də bəyəqləri Şeyx Əbdül qardaşımız dedi, Şili taxımda oturan insansın. Sən kişinin oğlu kisən, deyir, salam verənlərin salamını al. Gözün üstünə qaşı düşməsin. Ürək dostlarına söz demək olar.
kişinin özgeyişi düşünmesin. En yüksek zirveler alınabilir, ayıp dön. En yüksek kağlar alınabilir, ayıp dön. Şah da öz tahtından salınır, ayıp dön. Kişinin tahtından kişi düşünmesin. Kişinin tahtından kişi düşünmesin. Sen kişinin tahtına oturan insansan. Eli Sarıvar oğlu, çekme intizar. Allah'dan başka hiç kimse yoktur diyar. Bende vatandaşa dözme gene var. Başımıza Allah'ın taş düşmesin. Kardeş tebrik ederim. Allah mübarek eylesin. Allah seni Tenahan'da korusun. Tur dağında mı sanın Tur eşkine? Mehmet'in alnında Nur eşkine. Kur'an, Tevrat, Zabun İncil eşkine. Gürültüler kişiden altta. Allah seni Tenahan'da saklasın. Allah mübarek eylesin. Allah'ın nezer merhameti bu milletin üzerinde olsun. Bu milletin yegane bir yolu var, çıkış yolu. Birbirimizi sevmeliyiz. Yaxşılarımızı korumalıyız. Tarixen Koroğlu rahmetli Həsən Paşa'nı öldürübdü. Tarixen biz birbirimizi kırmışız. Bu günleri yegane yol, yaxşını sevmeliyiz. Dalda kadar kömək eləməliyiz. Şair gözəl yazır. Ay abiler, kurban olun. Alkışlayalım. Utanım yerine serin ay bulut. Ehsen. Utanım yerine serin ay bulut. Allah'ın altında ağ edirsen. Alışır ciğeri çölün çemenin. Yağışı denize seferirsen. Utanım yerine serin ay deniz. Utanım yerine senin ay deniz, susuzlar koynunda yetmir kamına. Çayların başını kesip tertemiz, dönmüşsen suların kabristanına. Utanım yerine misri kılıncım, utanım yerine misri kılıncım, tüfeği çan kimi kınına girdin. Utanır kızarır sana güvencim, sen öz kanımıza yer kireydin. Utanım yerine koz Koroğlu. Utanım yerine koz Koroğlu din. Düşmenin kimidi? Həsən Paşa'ydı. Leş bir yana baş bir yana yığırdın. Qalağa vurduğun kardeş başıydı. Utanım yerine Emir Teymur'un. Utanım yerine Emir Teymur'un. Yıxdın Beyazit'i, kırdın Tatar'ı. Senin qələbənle sındı vüqarım. Yadlara kırıldı Türk evladları. Şeyh babam Xətai, ey Sultan Səlim. Şeyh babam Xətai, ey Sultan Səlim. Çıldıran deyəndə odlanıram mən. Sizin vuruşunuzla düzəlmir qəddim. Sizin yerinizə utanıram mən. Utanım yerinə ay insanoğlu. Utanım yerinə ay insanoğlu. Bir yandan ölümdən dad eləyirsən. O biri yandan da zirehli zağlı ölüm silahları icad edirsən. Bir utanç divarını kuraydım çaşmen. Eğer olmasaydı beni kınayan, yerlerden göylerden utanırım ben. Utanım yerine ay utanmayan, utanım yerine ay utanmayan. Eşk olsun milletimin, halkımın nimet gibi değerli oğlanlarına. Öpürüm hamınızı. Çok sağ ol abi, çok sağ ol. Dil ben aydın ey nesimi, sabir ol kılma fevan. Ben bugün sabreylesem, darla fevan.
Bismillahirrahmanirrahim. İlk önce hamuru salamlayıram. Nimet kardeşim, icadı ve atça əlavə edeyim. Eğer darıq mazlası bir söz deyim. Rəhmətli Mövlana Cəlaləddin Ruminin gözəl bir sözü var. Deyir ki, insan elə bir məxluqdur ki, mələklər bəzən ona həsəd aparır. Ancaq elə bir vaxt olur ki, şeytanlar insan olmadığına görə şükür edirlər. İnsanı yüksək mərtəbəyə qaldıran onun əxlaqı, təvazökarlığı, sadəliyi, gözəlliyi, mehribancılığı, mərifətidir. Nemət qardaşım, mən dediyim bu mərifət, əxlaq, gözəllik, sadəlik hamısı səndə cəmləşib. Əgər cəmləşməsəydi, bu qədər insanlar bura toplaşmazdı. İcazə özünə Nemət qardaşım üçün bir dənə yazdığım kiçik şeiridir. Sonra mən bir rəhz olacağım inşallah. Səsinin ləzzəti məlhəmdir ürək yarəsinə, quzu qurban demişəm gözlərinin qarəsinə. Əgər ki düşdən onun dostlarının arəsinə, hamı tərif deyəcəkdir ki, böyük hörməti var. Şükür olsun ki, muğam mülkümüzün neyməti var. Ay maşallah. Sözü təmkinlə demək ustaların qayəsidir. Dodağından süzülən sanki Quran ayəsidir. Bizi sehrində üzən məncə şurun mayəsidir. Oxu ki, sinli səsində elmin vəhdəti var. Şükür olsun ki, muğam mülkümüzün neyməti var. Olubdur hər nə bəladırsa bu səs dərdi sərim. Səsinin təsiri ilə külə dönmüş ciyərim. Yaranıbdır səsi altında mənim şah əsərim. Dərk edən kəslər üçün səsdə ədin cənnəti var. Şükür olsun ki, muğam mülkümüzün neyməti var. Sözünün hər bir məna, özü ötkəm, gözü tox. Dəyməsən xətrinə əsla kimsədə bir işi yox. Dostlara arxa dayaqdır, düşmənin qəlbinə ox. Vətənin fəxr eləsin ki, belə bir sərvəti var. Şükür olsun ki, muğam mülkümüzün neyməti var. Ürəkdən alışlar gəlsin. Sağ olun, sağ olun. Vətənin dar məqamında atılar meydana ox. Mənəvi dəstək olub, gör nə qədər insana o. Yığılıb gəlsək ona, dostlar ilə salmana o. Mən belə zənn edərəm ki, sörümün qiyməti var. Şükür olsun ki, muğam mülkümüzün neyməti var. Neymət, mən sənə təbrik edirəm, qardaş. Mən səninlə bu müddət ərzində həqiqətən dostluq, qardaşlıq, mehribancılıq, bu qədər olan tərifləri hamına qoşuram. Səni öpürəm, qardaş. Çox sağ ol.